Tanınmış teleaparıcı Sərxan Karapoğlu canlı yayımda Mətanət Əsadova tərəfindən təhqir olunmasının övladlarına çox pis təsir etdiyini bildirib. Yeniçağ Azı açıqlama verən aparıcı vicdanının təmiz olduğunu və buna görə də sonuna qədər mübarizə aparacağını deyib. Canlı yayımda məni təhqir edən və buna rəvac verən insanlar məhkəmə qarşısında cavab verəcəklər. Qabağımda dizin-dizin sürünəcəksiniz, çünki mən də bir atayam və övladlarım var. Oğlanlarım bu təhqirə görə çox pis oldular. Məni təhqir etməklə aşağılamaq istəyən həmin adamlar elə bilməsinlər ki, vəzifəli şəxslərlə çəkdirdikləri fotoları paylaşmaqla məni qorxudacaqlar. Heç kimdən qorxmuram, çünki vicdanım təmizdir. Keçmişimdə qaranlıq yoxdur. Nəslimdə nə narkoman, nə də fahişə var. Alnım açıq, üzüm ağdır. Qaldı ki, işdən qovulmağıma, həkimin mənə qadağa qoyub. Deyir Sərxan, ya efir, ya da sağlamlığın. Mən də canımı üstün tuturam. İki dəfə səhhətimdə ağır problem yaranıb, çökmüşəm. Həkim deyir ki, üçüncü dəfə çöksən, səni ayağa qaldıra bilməyəcəm. Mən səhhətimə görə hələ ki efirə çıxmayacağam.